Maraqlı fakt. Yüzlük əskinazlarla 100 minin çəkisi 1 kilogramdır. Daha bir maraqlı fakt. 53-53 nömrəsinə boş SMS göndərən hər bir insan Azercell-dən 1 kilogramı qədər pul. Yəni 100 min manata qədər qazana bilər. 53-53-ə tam pulsuz boş SMS göndər. Və Azercell-dən hər gün 1000 manat, hər ay 10 min manat, üstəlik 25 min, 50 min və super priz 100 min manat qazanmaq imkanı əldə et. Həyatdasən ki, no kimi Şeş qoş adamı no kimi Bəxtim qazino kimi Udan kimi, uduzan kimi Malı mala qatma bala İsə bala yatma bala Nə olsun ki, asimansan Söhbəti fırlatma bala Xəzərə bax Sahilində hələ belə iki dostum daxilində Yaşanmadı biri-birinə yalanlar Sağ deyib sol atılan məqamlar Təcrübə, hələ təcrüblə Belə dərs keçmədi bizə tərcümə Elə hər cürnə hilə xərc edir Deyə içimdə şübhələrim Mənə bax, sabah toyundur, toydan sonra sən arvadın da yandı, belə ağlasan, sənin eşşəyin öldü ki. Eşdim, ala, illərin təcrübəsi danışır, mənim atam ömür boyu içəri ağlayıb, ala, bir dənə şırıq getdi, heç xəbərimiz olmadı. Yaxşadı. Dur, nə oyun idi, açdım mən başıma, qağaş. Yenə başladım, qağaş, ala, danışdı, qutardıq, qağaş, nə oldu da, ala. Ala, nə oldu, qağaş, nə oldu? Ala, bibim 20 min pul verdi ki, mənə ged özvə toy elə. Mən neynədim, qağaş, hamısını uduzdum. Gör, nə günə qaldım ki, qağaş, mən firan pulunu verməyə, üzümdə pul saxlayamadım, ala. Nə coşmursam, çayı mənə ver, ver mən də çörəyə şoşqalıyım. Ala, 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 qağaş, ala, siz nə danışırsınız, ala? Ala, qağaş, ala, kimlə söhbət dediniz, ala, siz ailəliyiz, ağzınızdan nə gəldi danışırsınız, ala, ala, şoşqa, ana sözüdür, ağaş, mən səni deyirəm, başlayacaq, ala da. Orada bir dəqiqəyən, ala, bir dəqiqəyən. Köynəyimi giyim sən, qağaş. Ala, ə Hala sənə bir dənə köynəyi vermişsən, əli dənə soxdun gözmə, yala verim sənə verim. Çıxardım əni, qoş, qoşun gəlməyir. Oturmuyum əni, bax. Yaxşı tərəfat da, qaş, sənə deyiblər, hopub beyninə də, hə? Burada nə var bəyəm, qaş, bunu böyütmək lazımdır, öyləyim. Ala, yaxşı, qoş. İsabala, sən də aranı qaçışdırıb, mutilalıq eləmə də. Ala, qaş, da, bab, mən burada sustum, qaş, mən danışamıram. Ala, ala, bu, qaş, qaş, mən deyəmirəm bu söz, yala. Mutlu yəhələnə də ola, ola, siz nə danışsınız, ola? Sülləm, sələm. Qaqaş, bu heç anaya yaraşan sözlərdir, ya. Sizə baxa. Gəl, gəl, bir dənə özünüzü, özünüzü qaqaş, bir dənə kənardan görək, qaqaş. Sabala, tanıdığım məni. Hə? Tanı... Deyəsən, yaxşı tanımadın. Belə açığı yanıq, belə... Suyu şirin gəlir, amma tam yatmasanam beləmək. Tanıca, qaqa. Diqqətlə, bax, tanı. Nəsər tanımadın, hə? Şəmsiyənin dayısıyam. Ala, mən də deyirəm qağaş, ala, kimi oxşadıram qağaş, ala, şəmsiyə necə oxşayırlar, ala, qağaş, iki doğulan dayısı da oxşadır, ala. Necə tanımırsan, ala, qoğumu tanımırsan. Yadma düşdü, elçilikdə görüşmüşdü. Ala, müəllimin ləqəbi sənətkardır, ləqəbi. Ləqəbi sənətkardır, nə gözəl, nə gözəl. Ha, qağaş, super. Deyəsən, yaxşı tanımamısan. Yaxşı tanısaydın toy günü, bacımın qızına toyuna atmayana verib. Dünən gecə Ciyər axşamında toyun pullarını uzuqlar. Elə bax, ona görə də uğurluğa əl atıblar. Bəlkə, plastasiyona gedək, qağaş. Yenə Rigaldo oyana bu yana qaçır, qağaş, biraz fikrimiz dağılar da. Rigaldo kimdir, ağa? Polis də. Neçəncik də sonra orada burada deyib, Asiman bir abirləməyə, qağaş, hala deyirəm, hərif-hərif, gən Asiman, yadında saxla, qağaş. Xristiyan. Xristiyan? Xristiyan. Müsəlman da öyle, Xristiyandır. Xristiyan Doraldo. Ala, Rigaldo, Doraldo, ha? Doraldo. Doraldo, Doraldo. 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 Ala, çox. Hədə keçəl də, ala. Şey vurur, qol vurandan sonra beynləmir, ha? Ala, o. Ala, keçəl. Ha, nəzi bıqlıyım. Ala, hədə arvadı ilə boşandaq o. Əmsə arvadım burda, ne çaldı, qaqaq? Ala, bizim işimizə baxıq, qaqaq. Ala, baxın, hədə, hər şey əladır, qaqaq, gəl. Ala, qaqaş, bir yolunuza baxın, ala, da adamın üstə gəl. Ala, əminim başa, sənətkar sizi gözləyir. Polis! Polis! Polis!
Maksim ha. Hacı amirim. Eşidirdim bayağıdan ne danışırdı. Yo, ben indi geldim. Nəsə deyirdiniz gibi bir qağış. Hə, tərifləyirdim də səni. Hə, çox sağ olun qağışı. Hə, yaxşıdır bu. Hala bebi. Mən bir dost kimi cazı versənsə deyim, möhtəşəm qağış. Oxuyum siz üçün. Tənha qadın, susmadan... Çox üzr istəyirəm, sahib deyiləm. İsa bala, sənə 20 min vermişdim ha, toyuva görə yadında da. Ay, sağ ol. Atam, bax, indi bu ərimin biraz o qədər imkanı yoxdur. Yəni ki, elə mənə güclən baxırdı, belə normal dirijeni ilə fırranıram da onunla. Mən çox üzr istəyirəm, bu yarımçıq qalostuq görə də mən bilirdim ki, o deyil. Yaxşı, sən xəttə qal, ha. Ona görə də, atam, bu dəfə mən sənə pul verə bilməyəcəm. Gedim görüm, paltar mənə necə qalır. Nə olar, nə olar, nə olar, nə olar. Sənin ağzı da bu dəfə kazıba ərə getdim, bilir. Gedim, baxım, görüm necə qalır mənə. Gördün qarşı, hala patinkanı, kostümdən patinkanı görəndə mən bilirdim ki, qarşı o da öldü, hala. Ola sən gəli qağaş. Kimdir ki? Nə bilim, ola, tanımadım ola. Həyəcəndən sağaq, hala yayın kəmsiyyənin dağısıdır, hala. Sənətkardır da, narahatdır da, dünyanın ofisində qoyduq qaydasına. Ola, yoxa qağaş, tanımadım nömrədi, ola. Qorxursan qağaş. Gözünü qaçırdım, ola. Ola qağaş, mən niyə mandıraşa salsan, ola. Ola, kişi olursan, ola cavab verdin. Ola, mənim qağaş bu nömrəm yəsində verəcəyim yox, bundan alacağım yox. Nə salam da qağaşdır? Gözünü, ola, işlərimiz sərəqdədir, davam. Alo! Alo, alo, nədə ola? Ala, belə ki yox deyə qalaş, ala. Belə ki yox deyə ala. Yaxşı. Ala, bu gün mən toy günüm, ala. Mən bu gün bəy stolunda oturmalıyım. Bildi, deyinmə də qalaş, ala, deyinmə də ala. Əvvəlim mən zibilindən keçmişəm, ala. Nədir? O vaxtı elmlərin arxasındakı parkda bir yan qızdan şuluqluq eləmişəm. İndi o qız gəlib deyir ki, sən toyun olmayacaq. Belə şey olar, qağaş. Ala, mən dünyaya gələndə də tərs gəlmişəm, qağaş. Onlara mənim bütün işlərim tərs gedir. Ola, nə dedin, qağaş? Gözüm səbəb ya, gözüm qaçsın, ola. Ya, bir yan qaçsın, ola. Sən dünyaya gələndə tərs gəlmişsən, qağaş. Hə? Bu cüz əhəmiyyətli materialı qağaşından niyə gizlətdin, ola? Tərs gəlmək nədir o? Ala, tərs gəlmişəm də görmüsən, qağaş. Ala, qağaş, mən anadan olandan, ala, mənə iki dəfə sünnət ediblər. Ala, belə şey yoxdur, ya. Belə şey yoxdur. İki dəfə? Ha, onu bir dəfə, mənə iki dəfə. İki dəfə? Ha. Şəmsiyə bilir, qağaş. Ala, yox, Şəmsiyə, onu demək olar. Usta biləcəkdir, ala, köbülməyəcək. İsa bala. Çox xoşbəxt görünürsən, elə bil. Heç mən imkan verərəm, sən xoşbəxt olasan bu filmlə. Toya gedib gələnlər də sənlə rahat-rahat çəkiləcəkdirsinlər. Necə ki, sən mənim həyatımı qaraltdın. İndi mən də bu karandaşla sənin üzvü gözvü qapqara eləyəcəm. Onu da bilərsən, üzü qara olmaq necə olur? Neyinirsən, bala? İstəyirsən bu karandaşı verim. Mənim karandaşım daha yaxşı yazır. Ara, yox, ey qağaş. Ala, mümkündür, Yasim an. Ala, sən təsəvvür elə, qağaş. Sən videoyu çəkiblər, atıblar YouTube-a. Bütün şəhər səndən danışır. Mənim kimi də qağaş da. Ala, da. Ala, mən bu ləkəni təmizləyə bilmərəm, qağaş. Bir sənə var, mövzumu atıram. Əli, bir dəqiqə, sağ ol, görür gəlir. Ələ, yaxşı, ələ, yaxşı, ələ, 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 ələ. Haradsan, ələ, sıldırım qayaz atlar, ələ, görmürəm məzə özü vardır atsan. Kimi onu yüksək, ələ, kimi göstərsən özü, ələ. Sən üçün burdan asıl qaş var, dağırlarım, gəl burada, sövkənəcəksən o daşa, mən də gəlb səni təzə qaldırıcam ə Bu bin, qarşı kimsidə, işləsəmən. Nə bu?
Sən köməkdə təcrübləndirməyə çalışsın qaş. Ləkə zad nə də la, mən biləm siz tərəfdə, sizin nəsildə qaş. Ləkə o qədər də böyük, belə ağır bir şey deyil, yəni qlobal bir şey deyil. Görsən kimin qardaşı olursa qağa. Bibi, ala bir dən bibi gözümün qabağına gətir qaş. Bibi belə vəziyyətdə necə dirgenləyir ya? Ara qaş, mən birincə bu palajeniyə düşürəm, başa düşmüsən? Mən bibim heç, bibim dağdır qaş. Acaram acı, danışa rahatlayacağım. Sen bir de lazımdır ki, spor rejiminden çıkardım, koyarsan konforta, sende de amortizasyon sistemi baldı ağaç, bomba gibi. Hala böyle de ki, değil mi sen? Narada korkmuşsun hala, ha? Bir defa şuluğuluk eləmişsin de hala, deyin hala, yaxşı eləmişsin. Kişiliği göstereyim kaşında. Deyin hala, zor eləmişsin. Yaxşı eləmişsin, ağaç, gəzmişsin, kişiyem, zor eləmişsin. Uzaq başında kaşın, 200 gram senden sonra, kardeşim ventilyatır kimi şirə dönürəm qaqaş, soğuracam oraları. Oğlan var çıxsın qabağıma qaqaş. Mən qaqaşıma söz deyim, mənim qabağıma çıxsın. Ala bir dəqiqə deyən ara. Ha Şirbala. Şirbalaşım da la. Ala sən nənəm qaqaş. Məsəl məsəl. Ala sən deyəsən Kəmçənin dayısının stanoku yaddan çıxartdın ala. Qapı elmir mə 30 durmuş stanokda yüz bəyi. Təmiz yaddan çıxıb ev qaqaş. Dayısı vopşi yaddan çıxıb sənətkar. Nə baxaş. Atırsan özümü atmırsan qaqaş, vaxt gedir ya gedək ya da at da qaqaş. Ala bilmirəm qaqaş, özüm qalmışam. Aralaşaq. Ala bir dəqiqə. Özüm olsa mən uzaqlaşım qaqaş da. Qalmışam belə. Mən Şəmsiyyənin ən yaxın rəfiqəsiyəm. İstədim belə o şəkildə birinci ürək sözlərini mən yazım da, sonra da internetdə paylaşım. Şəmsiyyənin internetdə nə işi var? İstəmirsiniz paylaşmaram, problem deyil ki. Əgər Şəmsiyyənin yaxın rəfiqəsindənsə, nəyə görəsən Şəmsiyyənin yanında deyilsən? Elə burdan çıxıb onun yanına gedirəm də. Mən Şəmsiyyənin dayısıyam. Yaxşı. Burada bir balaca işlərim var. İşlərimi görürüm, sən özüm aparam Şəmsiyyənin yanına. Yaxşı. Bu qızın özünü aparmağa heç xoşuma gəlmədi. Burada bir düyüm var, onu açmalıyam. Şəmsiyyənin belə ağır təbiətli dayısının olmağı mənə lap sərf elədi. Diyanda, diyanda. Boy verəm yığırad, boy verəm yığırı. Kim deyir qaqaş yığan? Kriminal da qaş mamadır. Baş salam birəm ki, götür nə deyim qaqaş? Hələ mənim telefonla danışmaq vaxtımdır bir dəqiqə. Ala, Asma qaqaş. Sən mənim qaqaşımsan da bilirsən də. Ala, nə bildiyi də, söz bilir. Gör nə deyirəm də. Deyirəm bəlkə mən bəy kimi sizin evdən çıxam ha qaqaş. Niyə? Ala, nara bizim evi tanıyır da qaqaş. Deyirəm birdən gələr orada səsini atar başına, hayküy yaradar. Ala, bir habur olaram da sonra neyəcəm qaqaş? Ola aldım boynuma ha, axır ki ha? Ha qaqaş? Gözümü üçün qaçırtma, gözümü qaçırtma qaqaş. Deməli, nara aparmışsan evvizə la. Ala, yox yala. Toxtu bolacaq, şuluruq eləmişəm ola. Aparmışsan evə ki, səni bu evə gəlin gətirəcəm ha? Ha? Hani? Ala, Asiman, bir dəqiqə qaqaş. Ala, ki, yala, heç olmasa mən başa düşdü ala da. Ala, elə momentlər olur ki, qaqaş, yəni, insan öz istədiklərinə nail olmaq üçün min dənə bəhanə, min dənə vədlər verir, qaqaş. Ağızda yanan danışır, qaqaş da. İndi elə moment özün də bilirsən, qaqaş da. Ala, indi demişəm, qala da. Satakar sarı, qaqaş, ala. Ala, anın zəni vuru cavab verir, qaqaş da. Ala, anam da öyle, qaqaş, illa da xanım deyil. İlla da? Haycan, illa da xanım. Ola, anın qayrıda cavab vermirdin o qaş, elə də xanıma sıra cavab verdin. Əyin başda da alırdı, ola, sponsorum, minə inə məliyəm, ola. Haycan, elə də xan. Ola, sən belə şey yox deyə qaş, ola. Ola, böyüdü boya başa çatdıran anaya cavab vermir. Ola, sponsora sırası cavab verir. Asiman, məni özün gəlib götürərsən, yaxşı mı? Mən hazıram. Əzim, mən makiyaj gözəli deyiləm. 2 saatlərdən dayanıb makiyaj edirəm. Ay, tupoy! Sən bilirsən mənim üçün nə qədər ölənlər var? Mənim dərdimdən dəli olanlar var. Nəysə, məni gəlib götürərsəm,
Toydan sonra da özün şəxsən evə gətirib qoyarsan və yolda bu barədə danışarıq. Öpürəm səni. Bərk bərk öpürəm. İşdirsən. Ha. Ara. Nə özünü öldürəndə ölsən qaş, vaxt da gedir, düzdür qaş. Ha? Qoy gedim elə adamla danışım ol. Əlaqələri var da qaş. Kamerada muskantzat da hamısını danışaq. Sən də çıx mənim həyatımdan da qaş. Sən mənim həyatıma girən kimi mən girəcəm qara zolağa qaş. Da baxıb gedirəm ala mənim. Sən nə qədər mənim mahnı yazdırım ala. Mənim klipim qalıb yarımçıq. Klipim ala. Ala Hazım qaş. Ala mən indi başa düşdüm qaş. Sən niyə anova cavab vermədin? Sponsora cavab verdin. Başa düşdüm qaş. Amca xoflu adamsan ha sən ağaş. Ha mən sənin üçün görəcək çapalıyıram. Sən mə dediyin sözə bax. Neçə kilosan ola sən? Ala neçə kilo təxmini? Ala nə daxil var ala? Neçə kilosan? 95. 95. Sən 95 kiloluq çinli ət yığıncağısan. Eşitdin məni qaqaş ala? Mən bir şey anama niyə cavab vermədim? Hə? Çünki anamın kontrolu getdi. Niyə görə getməlidir qaqaş kontrolu? Məni bu boyda böyüdüb, boya başa çatdırıb bu yaşımda da ondan nəsə çıxsın mənə görə, hə? Ha, ala qaqaş, ala, ala belə ana qədri bilirsən, adboy verəydin, özün yığaydın da. Hayda, necə xoflu adamsan, ha? Sözümü elə ona gətirirəm da, mən bu yaşa kimi hələ anama cavab verməmişəm, mən cavab qaytarmamışam. Bax, bax, gəldi, zəng gəldi, hə? Bax, cavab verməm, düzdür, adboy verdim. İndi mən təzdən durum ona cavab qaytarırım, qaqaş. Cənnət anarın, ə-ə-ə. Ala, mən sənə söz satdıram, necəm qaqaş? Mən atmıram, özümü gedək. Yox, belə dostan, ala gedib bir dənə düzəlməli bir şey məsləhət gör də qardaşlar, ala. Neyinə görə? Nə isə, nə isə. Maması qurban olsun Asimana. Əcəb telefondur. Nə qədər telefonu baxmaq olar, lap darıxdım ya, harada qaldı bunlar? Gəl bir dənə bu təzə telefondan bir təzə xəbər göndərim Firəyə. Salam Fira. İndicə Təhsil Nazirliyindən qərar gəldi. Bugün bir də sabah nə uşaq bağçasına, nə də məktəblərə uşaqları buraxmayın. Ay qar yağacaq, tufan olacaq, boran olacaq. Bunlar hamısı boş söhbətlərdir. Donuz qripi ilə əlaqədar olaraq havaya virus buraxıblar. Peyk vasitəsi ilə. Heç kim qapıdan, pəncərədən burnunu, başını çölə çıxartmasın. Nəfəs almayın çölə çıxanda. Qapı pəncərələri möhkəm bağlayın. İstəyir zdaniyada yaşayanlar, istəyir həyat evində yaşayanlar. Hər gəh bu telefon söhbəti deyil. Amma Fira, dost tanışı var, qovum ağrababa. Bir-iki nəfərə bu xəbəri göndər, sonra tez söndür, sil. Sağ ol. Getdi. Özüm belə elədim ki, şüvəyin biridir. İl aləmə car çəksin. Həm də camat evə tez gəlsin də, darıxdım öldüm, restorana da tez gedək də. Ay, kursa baxıram. Euro zaman tez-tez düşürək. Deyirəm, bəlkə euronu dəyişim dollara, camatma, dollar kamanlar desin, ha? Yox, dollar hikmət var da. Oğlu oğla mənim adımı dəyişmək yaraşmaz bana. Elə qoy hələli evro qalsın. Komandır, müəllim, olar? Hə, qızım. Bu quzum anı, elə boğazım gəldi deyə-deyə getdi boğazın dalıyca. Xəstələnib ona görə. Komandır, mənim yanımsa gələn var idi. Kimdir ki? Bilmirəm, deyir komandır müəllimin Rumka yoldaşı olmuşam. Rumka yoldaşı? Kimdi o mənim Rumka yoldaşım? Səməz Səməd o? Bu çağır gəlsin görə. Baş üstə. Kəmandan mənim salam belə ki. Aa, mən səninlə nə vaxt yiyib içmişəm, hə? Keçən dəfə oturmadıq biz dübəndidə, balıq yemədik. Allah, nə işə düşmüşəm, ey? Müzik
hara gedirsən? Qaş, ikiz toyum zatsan. Hara gedirəm mənim bir yerdə? Nə sponsorumu götürüb gəlim də, Türkün məsəli. Türkün məsəl niyə lan? Sponsorum deyil, götürüm gəlim də. Ara, nə olar, qaş, mən deyəlim də. Burada nə var ki, Ellada xanımın o qosfındığından mən deyim də qaş da. Özüm bilsən, ağa, qaşıya çərəzlər olur orada. Qaş, siz ayaqqabınızı geyinənə qədər mən də o qosfındığından biraz... Arada da, arada. Qaş, bu yaxşam qardaşımın toyudu axı. Hələ yaşa bax, başa bax. Onun Munistonda atxod yeməkdən qarına bax. Ben necə anormal vidalım sənə. Nəfsinin şirəsinin vintri sarvat olub. Gözdə burada adam biabir eləyənsən, gəlmə dalımca. Nadiya bacın gəlir. Geçmə nikakda zabibal. Nasıl yutluydan sasin? Bacı, mənim üçün bir dənə gətirərsən, mən çayxal adamam, tez-tez içirəm. Ağzındakın bir ərit, sonra ikincini aç. Ama Atuan insanı yemirəm ki, kamandar müəllimi şokoladları da yiyirəm də. Mən o kişi ilə o qədər oturmuşam, yemişəm, içmişəm, rumka yoldaşım olun mənim. Ha, bir dəqiqə dayan görmə. Ha, xata olmadı ki, bir dəfə sənin stoluma çağırdım sağlıq deyəsən. Nə rumka yoldaşı, rumka yoldaşı sağlıqsan, ha? Ha, mənim dəqiqəm 100 eurodur, tez elə de görüm nəyə gəlibsən. Kamandar müəllim, siz özünüz bilirsiniz ki, mən bu həyat yoldaşım da, tağı müəllimin yanında işləyirik də. Burnundan gəlsin onun, bir qaşığa yerləşən 40 dənə düşbərələrim. Neysə, kamandar müəllim, girdim səhər-səhər otağa ki, bu zaftırqa oturub deyə ikranı qaşıq-qaşıq yiyir. Mən də bu adamı tanıyıram, bu kilikranı quyruğuna qədər yiyən adamdır. Burnundan gəlsin, gəlsin, gəlsin. O balığın başından pişirdiyim uxaları deyirəm. Ha, piltə-piltə gəlsin, amin, piltə-piltə gəlsin. Gəldim dedim buna ki, a kişi, imkanın varsa 100 manat bizim maaşımızı qaldır da. Nə olar ki? O, elə bir bunu atasını qorumdan çıxartmışam, söymüşəm, təzən aparıb qoymuşam yerinə. Götürüb bizi işdən çıxartıbdır. Özü də tağı, müəllim, arvadı öləndən sonra acından ölən biri idi. Silotika kimi idi, bax, belə, çöp. Ora-bura qonaqlığa çağıranda onu toyazı da, deyirdilər, gəl ki, kəlmə söz dinəndə. Çıxırdı danışmaq, şalvarı əlindən düşürdü. Valla! Mən rəşxəndə, mən 17 zirbi çizdirmişəm, indi 2XL giyinir. Hə, burnundan gəlsin, heç halal eləmirəm ona, heç. Amin, amin. İndi mümkündürsə, kamandar müəllim, bizi götürün işə, gedək sizin yanınızda işləyək də. Bir dəqiqə dayanın görməyə. Siz bu tağının yanında işləyəndə o sizə pul vermirdi? Verirdi. Yox, verirdi, nəsə vermirdi. Özdəki vaxtı vaxtında. Baba, bayaqdan nə düşünsünüz, burnundan gəlsin, haqqımı halal eləmirəm. Ayıf deyək, işləyirsiniz. Pulumuzu alırsınız da, camada nə minnət qoyursunuz, hə? Və kamandan mənim, sən mənim ismini də düşünmürsən ki. Mən demirəm ki, arvadım da, onsuz da mən hamıya demişəm ki, bu arvadım danışığını bilmir. Valla ayıbdır, neçə ildi sizə çörək verən adamın dalınca gör nələr danışsınız. Hə, durun. Yox, mən danışmıram ki, arvadım danışır da, arvadını götürmürsə götürmürsə, heç olmasa mənə götür işləyim də. Hə, ikiniz də durun. Yaxşı yol. Gəlin, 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 keçin içəri. Sağ olun, hekimə. Elvad xanım, qar. Xanım. Hüseyin o? Qağış bəs yuxudan tutmaqlar, içəri çəkməklər. Maxim, qağış. Hala sən Elvad xanımın haqqında düz fikirləşməmsən, hala. Hala onu ancaq sənin sənətin düşündürür, hala. Rahat ol, qağır. Boğaz. Eşk olsun bir daha Ellada xanıma. Ellada xanım, çox özür istəyirəm. Məndən başqa kimsə gözləyirsə qağaş xanım, mən gedim. Yox, o dostum var idi, İsabala. Həmişə yanında olurdu, dedim bəlkə gələr. İsabala maşındadır, demişəm, 5 dəqiqə gözlə. Bir dənə Ellada xanım götürün düşək. Doğrudan. Gedək. Maşındadır. Oy, nə yaxşı, mərdim azar maşındadır. 5 dəqiqə, düzdür, 5 dəqiqə azdır, çox azdır, amma düşünürəm ki, 5 dəqiqə çox, çox mahnılar oxumaq olar.
Mən çox üzgünsəm, Elada xanım. Qağaş, xanım, mən sizə neyinəmişəm? Mən hansı mahnı düz oxumamışam ki, siz mənim üstümə bu qədər gəlirsiniz? Ay, tupoy. Da pul bıraxmışsınız mən? Sən anlamırsan ki, mən nə istəyirəm? Çox soruldu, düşürük, əllə axmışam. Ay, Səmad. Başa düşdüm, mən çox üzr istəyirəm, Elada xanım. Siz istəyirsiniz ki, mən... Şov biznesə qatılım qağaş, xanım, Elada xanım, mənim ağbirçəyim, aqsaqqalım, mən böyüyüm və tanınım, klipim olsun və şovmen var, Murad Dadaşov, elə mən boyda da, deyirik o şey, performans. Performans, ondan göstər. Göstər mənə performans. Boşdur. Göstər. Boşdur, Elada xanım. Bu dəqiqə, təzə hazırlamışam, bunu sürpriz olacaq, tam mayında eləyəcəm. Biraz əmin olmuşsa, arxaya dəyənin ki, əlim canı dəyməsinsə. İşte kuzu gəldim, dilədincə kapandım dizilərinə bu kəz. Aysın, hadi. Ola bilərsən, biraz sıxılırsan. Amma sıxılırsan, sən bir rəqs eləyək. Və açılır. Gözləyək o. Nə deyirsən? Ay, da, çox üzr istəyəm, Elada xan. Anladım. Mən tutdum. O biraz köhnə mahnıdır, sözləri yadından çıxmışdı, yadıma saldım. Bir yerdə rəqs edək. Rəqs. Ulduzlu gecədə bir yerdə rəqs edək. Göy yüzü sevimli bir yerdə rəqs edək. Qaqaş, bir yerdə rəqs edirdi. Elada xanım, çox qəşə rəqs edirdi. Toya hazırlaşırsınız, qaqaş. Sırazı tutdum. Çox üzr istəyirəm. Orada, bana buranı, qaq! Ara qaqaş, bayaqdan qapı-qapı döyə-döyə gəldim, axırda üzvə-üzvə dən kişi çıxdı, Elada xanımı tanıdı. Elada xanım, çox möhtəşəmsiz. Elada xanımın qoz fındığından gələsən, yeməyəsən, qaqaş. Asma. Kamandar Məli, biz olsunlar, Asma'nın yanında gecədi işə cəlməyə. Daha sizə adam bildi, gəldi üçün yalnızca. Hə, ağzının danışığını bil, ha. Mən sana tağı döyləm, ağzına gələni danışasan. Ağadlaş, sən desən, ağına bozuna baxmaram. Çıxardaram Evron rezinini, rezinlə döyərəm səni, qandın mı, hə? Kamandar Məlim, Ağdadaş nə dedi ki? Demədi ki, sizə adam bilmədim, deyir adam bildim də. Ay qız, sən ümumiyyətlə iki işinə qarışma. Bayaqdan sənin yanında ağzıma gələn sözləri danışa bilmirəm. Mən nə deyirəm, mən də bir vətəndaş kimi öz mövqeyimi bildirdim də. Nəysə, biz gedək, Asiman bizi işə götürər, gəl. Hansı Asiman? Asimanın pullarını İsa Balağın ziyar axşamında maşınını da, kartda uddurmuşam, indi Asiman özü işi axtarır. Nəysə, gəl gedək. Bu nə mesaj deyib, bayaqdan gəlir WhatsApp-ıma. Bir dənə açım, onu görəm. Bugün, bir də sabah, nə uşaq bağçasına, nə də məktəblərə uşaqları buraxmayın. Donuz qripi ilə əlaqədar olaraq... Aya, bu nə səsiydi, ha? Bu səsi göndərim Pərvinə. Sonra da yazım ki, geçsin dükanda nə ki çörək var, alsın, aparsın evə. Qalxaq, yavaş-yavaş. İsa bala, qaş. Bala, nə olur, bala? Həvvən dəstə də öyle, yala, tap-batap əridirsən. Dur, daday, dur. Gedək, məncə gedək. İsa bala. Aysıman sənə deməmişdi, 5 dəqiqə maşında otur. Heç 5 dəqiqə olmadı. Gördün, qaqaş, gördün. Mən çox özür istəyirəm, Elada xanım. Əgər yenə də artıq bir şey danışmışam, oxuyum bir şey. Yox. Və səlam. Biz Elada xanım. Əslində, mən Aysımana demişdim ki, Elada xanıma deyərsən, bilməm indi deyib sizə, deməyib, mən tüm nə zor, nə barabağın, gəlin gətiribsiniz. Danışırdın da, qaqaş, qoymadın ki, danışırdın da. Ala, qaqaş, inan etsə ehtiyac olmadı, yala. Aşağıda deyəmişim, gözlürdüm, sizin məhləyə bir dənə gəlin gətirdi, gəldi. Zurna, barabam filan. Bir dənə dava düşdü birdən-birə. Qaqaş, qırğın, əhətdə qırğın deyə hələ də sakitləşirdi. Haa. Bəyin köhnə sevgilisi gəldi, qaqaş. Ala, bir dənə qırğın saldı. Gözlürdü, gəlinin fatasını çıxartdı, keçirdi bəyin başına. Qaqaş, bəyin də şalvarını çıxartdı, keçirdi gəlinin başına. İnansa, qaqaş, ölmüşəm gülməkdə. Öldüm gülməkdə, inansa, qaqaş. Bu da bəcə qoysunu bək gəlir. Gülmə qoşma, gələr başvada. Yəni, qaqaş, bir köhnə misal deyə, mənim misalını döv. O da düz, qaqaş. Nə oldu bəs? Ara, heç nə, qaqaş.
Zurna baraban çalanla danıştım. Kamera çekenle danıştım. Ha? Gedir bizim toyu çekmeye kalktı. Day ne size? Hazır diyecek ha? Burada. Şöyle. Çok özür dilerim. Gedin illa da xanım. Düzü Asiman. Bu İsabala kapını döymeden girdiği için bütün nastroyim körlandı. Hadi valla çekirəm illa da xanım. Ama gitmeye mecburum. Sənə xatır gitmeliyim. Çok sağ olun, çok sağ olun. Eşitin. Aa dur da, ağaçtan ağaç. Xonçanı götür, xonçanı Asiman. Yox. Stolla bir yerde götür. Tekçe xonçanı. Tekçe xonçanı. Sancıqda ehtiyac yoxdur. Her şeyi böyle başa düşürsən. Dayı, bu qosmunluqdan biraz götür. Hım, duru. Gel. Hadi. Saxla burayı. Gördün? Gördün? Mənim sağlığımı içmirdin, he? Tağı ilə komandarın sağlığını içirdin. Sağlığını içdiklərini də gördün, necə səni çıxartdılar, qoydular trassa. Ha, ağzını da aşığı bilgilər, başa düşdün? Sənin o 100 manat maaşı qaldırmadığına görə, başa düşdün, mən işdən çıxartdırdım. Olsa mən o 100 manatı qazanırdım, ne istəyir məndən sən? Gedirdim dağda, deyirdim ona ki, ver mənə pul, gedim maşını yuduzdurum. Gedirdim, özüm yurdum, qoydum cimmə. Başa düşdün? Gedirdim, baktan benzini açırdım, soğururdum, apardım benzini satırdım, oradan da qazanırdım. Həftədə bir dəfə gedirdim yanına ki, əkşi, maşının yanğın vaxtıdır. Pulu verirdi mənə, oradan da qazanırdım. İndi gör mənim günümə bax ya. Ayrı vaxtı deyirsən ki, mən arvad sesiyle oturup duran döyürəm. Nə oldu? Canvazlar almışdı, oturup durmazsın arvad sesiyle. Mən tırkaladım, mən iş tırkalıyorum ama da yaşlı kişiydim, qulaq asmazsın arvad sesine. Ama mənim beynimi xarab eləmək ilə, bildin? Ataram indi sənin maşının altında ya. Özüm ölüm rəhmətliyinə hamısını çıxartanım, düzələm burada suya. Qaçanlar önünə, qaçanlar bir yana. Yaxşı, yaxşı, sesini başıma alma. Qoy diyanmışıq görək. Gedək Asima ayağına, müğənniliyə başlayıb. Özü mənə bax, gəl belə eləyək. Özü də Manaf Ağayev özü deyib, müğənnilər az olsa da efirdən. Həmişə pulları var, gəl belə eləyək. Deməli gedirsən yana, deyirsən ki, məni işə götür, sənə söz deyəcəm. Sən işə götürəndən sonra deyərsən ki, komandar uduzdurub da səni. Hə? Yaxşı fikirdir ya. Heç mənim ağlıma gəlmir ya. Nə ağlım var ki, ağlıma gəlsin? Nə işləyəmişik biz burada ya? Avtobusun dayanacağı o tərəfdədir. Elə öyrəşmir səni bazarını, hər yerdə, harada gəldin minəsən. Saxla taksi çıxaq gedək də, tez elə. Taksi! Taksi! Mənə saxlamırlar, gəl, gəl, avtobus gələcək. Öyle elə, sənin üçün heç kim saxlamaz. Hara gedərsə qurudarsan. Bir alem sen sar gelin efsane sen sar gelin. Ağa kaç bu toydu yala. Hadi kaç kaç. Siz su kaç tamam dolu şu maşına. Tamam tamam kaç. Buyurun buyurun Ella da hanım. Bu nedir kaç? Çöreği nedir zat nedir? Haberiniz yoktu biz WhatsApp'ta ses yayıldım. Ne ses kaç? Diyor. Sana bir de özüm meşgul ol. Ella da hanım buyurun. Buyurun Ella da hanım. Efsane sen sar gelin. Hala. Ola, qoş, qoş. Ola, bu nə danışır, ola, ola. Ola deyir, dünya dağılacaq, səzələ olacaq. Donuz qripi gəlir küləklə. Ola, dünya dağılır. Ola, polis! Ola, polis! Polis, qaqay. Polis, qaqay. Ola, bura, bura, mənim toy günümdə, qaqay. Belə şükürlər, ola, mənim toy günümdə. Ola, dünya dağılır. Ola, ola, eşitmirsən? Mama deyir, qaqay. Ola, ola. Ayrı vaxtı sən, sən mama, mənim mama, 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 mama. Ola, gələ qaqay, ola. Davay, maşına, maşına, maşına. Ola, nə zarafat, ola? Ola, oraya baxdırmışsan sən mama, mənim mama, la. Nə oldu? Səsini tanımırsan mamalı. Otur, qaş, otur. Dünya dağladı, qaş. Tez, qaş, tez, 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 tez. Ola, özümə yüzdə yazdım, ola. Tez, qaş. Ola, qaş. Ola, yasım. Ola, muskan qorlar, qaş. Ola, belə ki, yolda. Bunlar hamısı bu gün olmayıdı, qaş. Davay, otur, gedək, qaş. Ola, niyə mənim toy günümdə, qaş? Niyə də, niyə? Zərzol olmalıydı, donuz qripi gəlməliydi. Ala, qalmışsan orada, ala, gör kim ailə başçısı olacaq, ala. Ala, demirəm, mamaşa, özü qəsdən qayıb ki, mən cavab verəm, mən o telefonlarına. Həllap dağılır, həllap dağılır, qaqaş, hə? Dünya dağılan gün, deyə pəncərənin qabağında zavod çörəyi yedirsən, əlində şamla, hə? Ala, niyə bu gün, nə qaqaşda? Ala, çünki sabalayıb dənə, qaqaş, normaldır dünyanın dağılmağı. Ala, sən maşına getdi, qaqaş. Sən pekarındasın, xeyri yoxdur, gəl. Allah birdən doğrudan dağları dünya ala mənim toyum necə olacaq? 5 ildə onsuz da gözləyirəm qaç. Ala, ala mən qaldım ha. Asiman, ala Asiman. Ala Asiman. Ay can ay can. Bu gün mənim qaqaşımın toyu deyə elə baxam. İstəyirəm ola bilər. Artıq nə eləyərəm? Yəni sevincdəndir. Elə baxam nəsə ürəyimiz nə mahnı istəyirsə deyin Asiman. Boğaz hazırlaşsın qaqaşı yıxar. Tutdadım orada. Bu gün oxumaq olar. Can, bu gün olar. Lap siz indi oxuyun. Asiman. Toyda oxuyarsan. Toyda yaxşı, toyda yaxşı.
Qağaşın da muskantı ya, indi hələ şey, mahnım var, klibim tam çıxmıyor. Geç, geç, durma, qağaş, ağzı mən boğa. Sağ ol, qağaş. Qardaş, bizim pulumuzu kim verəcək? Allah! Allah, ağzı mən qağaş, məni qoyum, hara gedirsən, Allah! Allah, şəmsiyənin qoluna kim girəcək, doyda! Nadiya bacın gəlir. Geç be, nikak da zabibal! Asiye, rütbu edem sesi! Kim danışıb o da verəcək də. Kimi toydu qağaş o da verəcək də. Sabala. Sabala dillən də qağaş. Pul olan kimi gönlədə deyəm sakit bax. Ala, Sabala. Ala. Ay qağaş. Onu. Ala. Uf. Uf. Ala. Ala neysə ala. Yəki kis ala. Əzmət nə ola maşını qağaş? Maşın əzilmədi. Ala. 20 illik dostun əzildi, əzilmədi. Sonra bax bursan maşının ayında sən qaqaş. Ala, sən məni çox dəyərlisən. Nə qaqaş? Gəl bura. Ala burası maşın. Ara yer gedər ha. 50 minlik maşındır. Yox, şoforası biz sənin içəcək. Sənə sübhə bir şey olsa 5 manatlıq xaçla qardaşın yoluna qoyacağam. Çox bağlı qaqaş. İsə bala. Bir yerdə bir şey olmuyor? Yox, yox. Narahat olmuyun. Narahat olmuyun. Ələşinələ doxam. Heç də olaq görə tanıyıram. Ala, yəki kişisən ola. Yəm baxmırsan ki. Bəy qaldı. Yoxsa qalmadı, ha? Mən saxlayıb ora gedirsən, ha? Nə bəla, vay şivənli eləmə, ha? Kinin olma, ey qaqaş. Bəla, minməmsən, səsvi çıxar, denə minməmişən, ha? Ala, mən nə bilə oturmamsan? Yan bu dərin. Qaqaş, kamera. Sən onsuz da, pasiyanın bagajda oturursan, da qaqaş. Onlar orada oturasan, bəyimiz otursun, qalıb ayaq istəyir. Qaqaş, iş vaxtı başqa söhbət, amma belə mənim mənliyim var, mən bagajda otura bilmərəm. Mənliyim var, qaqaş? Ha, nur Allah bir çox mübarə. Qaqaşım, klarnet. Sən də bir dənə klarnetdə qaç. Odalı oturasan orada bəyim. Ha, mənim özümə görə şəxsiyyətim var. Sən də özünə görə şəxsiyyətin var. Yaxşı. Belə şey yox. Ya Allah, mənim toy günümə bax. Ağaş, söz deyim, uşaqlar ağaş, belə özlərinə hörmət edən olanlar oxşayırlar da. Belə obuşlar deyir, mənim mənliyim var, şəxsiyyətim var qaç. Yəni baxanda bilinir də brat. Ona görə sən oturanmasan qaç bağışda. 2 addımlıq yolda otur gedək də, ha? Davay. Açım. Ala, bir dəqiqə deyər ala. Sən nə ağzına gələndənsən qaç. Ala. Necə yəni mənliyim şəxsiyyət? Mən mənliyim şəxsiyyətim yoxdur, qaqaş, hə? Mən şəxsiyyətsiz adamam, hə? Ala! Ala, qaqaş, mən... Bir dəqiqə, ala, qaqaş. Yenə deyirəm, mən uşaqları indi tanıdım, ha? Həqiqətən özlərinə hörmət edən uşaqlardır. Səni də tanıyıram, axı. Gör, səni neçəli tanıyım, qaqaş. O rahat da axı, ora sənin üçün... Qaqaş, ora girmək sənin çox narahat bir şey olmalıdır, öyle, qaqaş. Ala, qaqaş, biz özümüzü birbirimizi tanıyırıq da, öz aramızda, qaqaş. Amma onların yanında bağaca girməyəcək, qaqaş. Başa düşdün? Girməyəcəksən? Ala, yox, qaqaş. Girməyəcəksən, girmə, qaqaş. Onda mən gedeyim, ara məhəllələrlə gəzə-gəzə gələrsən, qaqaş. Yaxşı, qara eləyib, qaqaş. Oturmursa, oturma. Ağaz, o ne sesdi WhatsApp'da mənə göndərmisən? Qar, mar, nə bilim nə? Əşi, bizim cəmatda xasiyyətdir də, biraz qar yağan kimi dükan bazarda heç nə qoymurlar. Elə bir dünyanın axırıdır. Əsas o donuz qripidir. O nə söhbətdir, hə? Adam boş söhbətdir, mən indiyim. Neyiniyim, bayaqdan Asimana zəng eləyirəm, cavab vermir. Çerizsən göndərdim ki, qoy aləmə can çəkməsin, başa düşdüm. Gəl içəri, narahat olma, hə? Yo, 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 yo. Mən hər ehtimala qarşı maskanı taxım. Dağ. Canını nə istəyir? Şəmsiyyə. Ay, can dayı. Rəfiqən gəlirdi. Hansı rəfiqəm? Şəmsiyyə, canım mənim, gözəl rəfiqəm. Biləndə ərə gedirsən, o qədər sevindim, o qədər sevindim. Mənə baxayım, mən bilmədim, sən mənim hansı rəfiqəmsən. Nəsə yadıma sala bilmirəm. Hə, valla halaldır sənə. Ay qız, sən hələ ailə qurmamsan, nə məni yaddan çıxarmısan? Gör, ərə gedəndən sonra məni vabşi silər səni. Ha qız, mənəm də Nara. Nara?
O indi Sabala gilə gəlməmişdim. Sən də mənə dəvətnamə verdin. Onu arayam da. Yadıma düşdü. Yadıma düşdü. Belə sən xoş gəlmisən. Səfa gətirmisən. Heç inana bilmirəm. Sən mənim toyuma gəlmisən. Halal olsun sənə. Ay qız, elə şey olar, sən məni toya çağırasan, mən gəlməyim. Mənə bax, bir gəl, səkil çəkdirək, gəl, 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 gəl. Hə, çəkin. Hə, sən keç mi? Gözlə. Çək bizi bir dənə. Heç nə başa düşəm mən. Əgər bunlar rəfiq edirsə, Şəmsiyə bunu niyə tanımadı? Amma bir tərəfdən də indi qadınlar girir salona, ilə bəzən filan rəfiq çıxanda heç. Ərləri də tanımır. Donuz qripi ilə əlaqədar olaraq havaya virus bıraxıblar. Pej vasitəsilə. İşdim, bacı oğlu. Qulaq astınca onu verməyə pozmayın. Çünki arvad tapşırıb ki, bu telefon söhbəti deyil. Hə, bilirəm, bunu mənə neçə nəfər göndərib də dayı. Hə? Amma onun səsi mənə yaman tanış gəlir, hə. Vay, oğlu, tanımadın? Yox. O, keçəndə mən məlumat göndərmişdim, deyirdi, bətənin dalından uşaqları uğurlar, hə. Həmən arvad dedin, hə? Bu odur. Hə, indi bu məlumatı göndərib. Hə, yaxşı, baş oğlu, bəs sana kim göndərib bunu? Mən rəisdir. Belə dedə, gör söhbət nə qədər ciddi söhbətsə, rəis qarşıbı bu söhbətə, pa! O rəis yox, evdəki. Bu ya, bunu belə dedin, hə? Of, mən də ürək göbəyimi yemişəm ki, görəsən hansı rəisdir. Dayı, ayaq sayıq ol, ayaq sayıq ol, Asıman gəl. Ay can, ay can, ay can. Şuna bak, şu düştü tabak. Elədə xanım, buyurun. Buyurun, buyurun, buyurun. Hah, şu kaç. Hapsə, hamımız burada yox. Nara burada, qarmon burada. Klarnet, klarnet. Klarnet burada. Kamera burada. Ala! Sabran ala. Ala, biraz da açtılar, ha? Ala. Açma! Ala, ala. El çalın. Ala, el çal, ala. Ala, yedi kız kaşan. El çalma, yıka kaç. Utan, ala, utan. Ne oldu yine? Ala benim. Dayı. He. Bu Sabala Bey değil. He. Bu niye bagajdan çıkıyor? Ben de bilmiyorum he. Belki adetene ne zaten şey var, bizim haberimiz yok. Ala, uşaqlıq dostu bu, qaqaş bagajda yatırdın, hə? Ala, mən bəyəm, ala, qaqaş, buyum mənim toyum, mən muskantlar qədər də olmadım da, hə, qaqaş, hə? Ayıb olsun, ala, ayıb olsun, hə? Danış, rahatlaş, rahatladın qala. İşte məni, sizə sənə ardıcıllığı ilə sayım səbəbləri, eşitirsən, hə? Toyum da xətirmə dəymirəm deyə, şey eləmək, ala. Birinci içəri doludum adamla, düzdür qaş, basa-bas sonra, bu boyda yerdə tək gəlmiş, ala, bir dəyəm bir tək köylə qəliyanım çatdım, deyə verimlə. Bu bir qaqaş, düzdür, kimsi, sən özün axdın, töküldün, ey bagajın içində. Hala, yaxşı, hala, yaxşı, mən sənə qoymamışa bagajə. Bacı oğlu, davşanlar nişangaha gəldilər. Deyirəm, gedim, ikisi də qulaqlayım, götürüm, gəlim. Bir dəqiqə, aydan, bir dəqiqə, səbirli ol. Davşanı, heç daha yuvasının ağzında tutmaz. Nə? Qaçıb girəcək yuvasına. Uy, hə ya. Bu iş mənim ağlıma gəlmirdi. Olma çıxmışıqsa, gözləməliyik. Böyünləri bu yaxşı sözü bu öyrənir. Hələ çox şeylər öyrənəsən də. Axıca bəddə hindüşkanın qanadını, ayağını bağlayırlar, gətirib burdan bazarda açırlar, ana. Sənin əlini, ayağını açır. Uzan, bunun başımı istirahat edirsən orada. Sən əli və ayağını bağlasaydın, neyə? Ala, səndə günah yoxdur, qaş. Səndə dostluq, inəndədir günah. Sağ ol, qaş. Çox sağ ol, qaş. Mən hindüşkanın... Xoşbaxt ol, qaş. Çox sağ ol. Mən hindüşkanın bir yerə qoydum, da qaş, bir səbiyyə. Mən misal çəkdim, qaş. O saat ürəyibin xainliyindədir, qaş. Yaxşı, qaş. Toygin çeyləməyək. Getdik, yavaş. Ya, yavaş, Nin nin nin
gəlib çıxmaq bilmədilər. Darıxdım e. Nə? Sən də çıxart da onu ağzından. Hadi çıxart evə adam gələcək, ayıbdır. Yox. Yaxşı, yaxşı. Ama rahatlaş. Saçımı kör at. Sağ salın, sağ salın. Ama evdəsiniz? Ha, gəl, evdə bir qadın var. Buyurun, buyurun. Bizim bu kasıb kirayə evimizə xoş gəlmiş Sədədə xanım, buyurun. Allah mübarək eləsin. Xoş gəlmiş ki. Şehir işlərə gəlir. Sabahlayı bana bak, ay. Buna bana gəlmizə bəzəriyim. Ay bəy toyun mübarək, ay bəy toyun mübarək, ay bəy toyun mübarək. Ay Allah, ay Allah. Oyma bu xınıma qurban olum, ay sabana xoşbəxt ol. Sülə baxala. Bu gündən sənin üçün də olsun, ay olsun. Amin qağaş, amin. İnşallah, baba, inşallah. Elada xanı tanım ama. Asman Boğaz, mahnılar, zatlar, əyin başlar. Niyə tanımıram? Bu pullarını istirilət edirsən də sən? Oh, hala, qaqaş, bu nə söhbətlərdir, yenə başladı. Ola, bəsdirin, dolo. İstirilət nədir, Firo? Ev yox, Əsiman. Qoy, mamulamın ürəyi necə istir, elə də danışsın. Mamula, sənə qurban, danışın necə istirsin. Buyurun. Yərəm elə sənin mamulu matancalı. Qaqaş, bu nə qədər aparırım? Mama, gəl bir dənə bura. Elə də xanım, əyləşin, istirahat edin. Buyurun, mama, bir dənə bura. Ay, mama, istirilət nədir? Ümumiyyət eşitmirsən, sən hansısa bir ana, bacı, haradasa bir istirilət eşitsin. Mən o qədər oğlanlarla dostluq eləmişəm, evində olmuşam, eşitməmişəm. Bu Fira, burada elə də xanım girdi qanın arasına. Elə də xanım girdi. Yaxşı da, bir də bu... Mesaj nədir buraxmışsan telefonlarda, mama, bu domuz qrip olacaq, zəlzəl olacaq, bütün şəhər dağılır. Yaxşı eləmişəm. Əcəb eləmişəm. Vaxtında telefonun zənglərinə cavab ver, mən də elə şey eləməyim. Yaxşı məmədə, bu toy gündə bir qanımızı qaraqdan keç. Keç bana, keç. Buyur qağış, buyur. Deyirəm, bəlkə içəri mən girməyim. Qonşular görüb eləyər, Nailənin qulağına söz çatar, sonra söz söhbət olar. Nə söz söhbət ola bilər, Mənsur bəy? Nailədən boşanmışsan da sən. O, heç dəxli var. İndi sən mənim qolumu boş qoyacaqsan. Xonçanı götür, onda gedir. Yaxşı, götür. Dayı, ha? Bu İstanbalanın bibisinin qolundakı kimdir elə? Həm Mansurdur da. Hansı Mansur? Bu, bütün otellərə sabun paylayan Mansur budur da. Aa, ona görə buna sabun Mansur deyirlər, ha? Yox, yalpağın biridir ona görə. Bəli, ağaç. Bilməlidir, ağaç. Bilməlidir. Lambardini de, Lambardini. Yaxşı, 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 yaxşı. Sakit olun, bəsdir. Gecmək vaxtıdır, cəmat bizi orada gözləyir. Bayır axşam oldu. Bir xeyir dua verək, çıxaq gedək. Bax, gedir, ey ağaç, ey. Gedək də ağaç da. Səbana, kim verəcək xeyir duanı? Ağaç, bu nə söhbəti? Xeyir duanı kim verəcək? Nəslimizin? Bizim ağ birsəyimiz, ağ saqqalımız var, qaqaş. O da mənim bibimdir. Hələ kim? Hala, bibim də, qaqaş. Bibim deyəcək, biz də durub gedəcək. Bibizan. Deməli, mən... biz xəbər verin ki, kamera çəkir də. Yığışdır da o kameranı. Bu ondan da öyle, bu özüm üçün deyil. Hər nəsə, zəhləm gedir kameradan. İsa balanın, mən bibisiyəm. Bu günləri də bir ağ saqqal kimi, ağ birçək kimi ona xeyir duamı vermək istəyirəm. Atam, xoşbəxt ol. Bax, belə xeyri dualı ol. Həmişə, bax, belə yaxşı qal. Bu vaxta kimi deyirəm ki, adımızı, sanımızı qoruyub saxlamışıq. Hə, çox, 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 çox. Hə, bundan bəri də ad sanımızı sən qoru saxla. Saxlayır da. Ağrı yoxdur, qalış, ağrı. Yox, qalış, yaxşıdır. Həmiz qaydasını alır. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, bir dəndi, eşdi, bir-biri qalış, vaxta gedir. Bir dənə ana xeyir duası eşidək. Həm ama? Davay qalış, davay qalış. Partlan bir dənə xeyir dua. İndi qulaq az xeyir duaya. İsa bala, mənim gözümün qabağında böyüyən uşaqdır. Bəli. Hə?
Bəli, Asiman balamın ən yaxın dostudur. Hələ də. Evimizdə tonlardan çörək kəsib. Halal xoşun, halal xoşun. Allah səni xoşbəxt eləsin, ay bala. O ki, qaldı gəlin bacısı söhbətinə. Deyirəm ki, bugün sizin toyunuzdur. Can deyib, can eşidin. Bir-birinizi başa düşün. Buyur. Sizin pis gününüz də olacaq, mənim balam. Yaxşı gününüzdə. Təcrübə. O pis günündə, daha gəlin bacı, sənin sinəvə çöküb deməsin ki, bilmirəm, hardan tapırsan, necə tapırsan, kimdən tapırsan, pulu dox. Valla doğ nədir? Yala qaqaş, nə olub ala sizə yenə mənim toy günümdə yala? Valla doğ. Valla ana xeyir duasıdır. Valla ana. Valla o mənada demə. Valla yaxşı, valla belə xeyir dua olar. Nə xeyir duanın içində bu nədir? Bu aləm qatdıq, bu kanallar qarşıdın gələm ama. Bəbə ana doğur da, bəyəm ana sözü deyil. Valla bu nə danışır? Ana sözü bu cümlə içində işlənə bilərim ama bu söz razborqalarda olur. Kimisə borcu olur, nə olur, onda deyir ala doğ, pulu gətirəcəksən qal. Valla nəysə. Nəysə qalımızı qaralmayın, qanış, ala. Muskatlar ana, ala. Muskatlara, gedək, yedək. Qarışlar, birdən baxalıq, birdən baxalıq. Dönün, getdik. Hə, tamam. Bay, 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 bay. Bəh, bəh, gəlin görək. Nadiya bacın gəlir. Geçmə nikakda zabib al. Nasıl yutlaydan sesi? Qanşın toyunda oxumayacaq, ha? Getdi! Yeni il gəldi, yeni il gəldi, neçəmin bar ilə yeni il gəldi. Hey, bəzənmişdir yol qalar. Ala, bir dəqiqə deyəm, ala. Heç də bəyəndirmək olmur. Ala, qaqaş, sən ağzı vəyələn oxuyursan, ey. Oxuyuram, ala. Ala, yolka bayramına gəlmişik, qaqaş. Ala, mənim toyum deyib, bugünlər bir də düzəməli bir şey oxu da. Sağışda, bir səqala, bağışda da qaqaşda, ala. 2019 indi girməyib, qaqaş, deyəm də, ala. Tərəkə bağaş! Qardaş, biz muskatların şirinliyini kim verəcək? Bir dəyə qaş. Qaqaş. Şirinliyisən, qaqaş. Həli. Hə? Pul almışsan? Yox. Danışmırsan? Həli. Danışmırsız da qaş, pula. Həli, həli, danışmırsız. Mənlə nə söz? Rüşvət istəsən, qaqaş. Rüşvət istəsən mənlə. Bu dəyə qaq, avtomdur məqlə, korrupçiyə tarafda yürür. Başlamaq vaxtıdır. Yaxınlaş Asimana. Aha. Deyilən ki, rəis deyir ki, gəlin gətir deyə bizim maşınla gəlsin. Boşdur. Mən gözüm üstədir. Çinləri niyə eləyirsən? Çinləri niyə eləyirəm? Əməliyyatdayım. Bayıl, bu özümdən asılı deyil ha. Çaban vaxtı kimi mən də manıslıq eləmişəm. İndi klarnetin səzi gələn kimi avtomatik atır da. Nəysə, yaxşı. Mən... Qalıva qar yağsın. Mənim havamı çalı, heyba gülü.
eləmişəm ki, bu Qasımanı qulaqla götürü gətiriblər. Ya bu gedib heyva gün oynayır həyəli. Yaxşı şox. Mən səni pensiya çıxardım sənə. Ala! Asima! Asima! Sən bəd xəbərin var, ey? Ana! Bir də ondan da bədi var. Bəd xəbər nədir? Allah kapağıma bax, saçma bax, danışdığı sözə bax. Bunu görmürüz, hət öyrədə. Bəd xəbər. Bəd xəbər bax, oynaş. Hoş gəlmişsə, ha? Getdi, ala! Səm ala! Ala! Bu nədir? Vaxtı, davay maşınlara qaqaş. Sümaylar usul olsun, qaqaş, getdi. Ala, qaqaş, deyil, otur, ala. Baş ol, yaman öynədim. Heç belə öynəməmişdim. Hə, axırın dəfə sənin gəlin gətdində oynamışdım, dəmə. Yaman oynadım, mən səni oraya heyva günü oynamağa göndərmişəm. Yoxsa dedim, alsın, mənə tut gəlir. Buya, o qədər öynədim ki, bu Asman heç yadıma da düşmədi. Baş ol, belə eləyək də, sürün maşını kartejin qabağını kəsim. Tutum onun kəmərindən Asmanı atım maşına. Kartejin qabağını kəsim, elə boş-boş danışırsan. Nə tək kəsəsən kartejin qabağını? Bu boyda adamın içində Asmanı götürmək olar. Bu nədir? Bu toşininidir, xorçadan gəldi. Xort da maşını getdi. Harda qaldı ya bu İsabala geyil? Heyecanlı olam. Bayaqdan onu gözləyirəm. Elə mən də onu gözləyirəm. Gəl İsabala gəl. Heç gözləyirik. Asqım! Asqım gəldi! Gəldi məni aparmağa. Asqım, ay qızlar, ay Nara, bunlar bilir ya, sən bilmirsən. Mən bugünü düz 5 ildir gözləyirəm. Doğrudan. Bəs nə, bəs nə? Mən də 5 ildir bunu gözləyirəm. Mən eləyim, nətər eləyim. Söz verəm özümə. Usağım olana qədər mən bu evə ayaq basmayacam. Durun ayağa da, nə oturmuşsunuz? Durun, durun ayağa. Mənim yanımda olunay, mən həyəcanlıyam. Zəhra, yaxsan. Ara, həyəcan niyəmə qaqaş, yala? Nə həyəcanı qaqaş, bu normal həyəcanı da qaqaş, yala? Bu gün həmən gündür qaqaş, həmən gündür qaqaş. Ara, qaqaş. 5 ildən sonra. Ala, öpsün, öpsün. Ala, qaqaşının toyda, la! Ala, ona görə demirəm, qaqaş. Nə sorun, nə problem qaqaş, hamısını həllədik də. Ara, nəsə hiss edirəm ki, qaqaş, nəsə bir an zəlzəl olacaq qaqaş, nəsə problem çıxacaq. Kinin qalıb orada, ala, mama şəzək, nəmə deyim, nə zəlzələ, qaqaş, ala, ürəyimi buz kimi tut, gəl. Ala, ürəyimə gəlbi qaqaş. Zaman buzu gözdürün, gəl. Sən öl, ürəyimə gəlir. Şəkər bura paxlava, bəzək verir xonçaya, bəhar əcəb yaraşır Azərbaycana. Zürfrələrə şamdır zil, qoyarız Ay, ala, mən sizə nə olub, ala, getdi. Qardaş, bu ceyranı ala, bu hardan almışsan? Bu boyda ceyranı hardan almışsan? Aldadıb, aldadıb, tora salmışsan? Qardaş, bu ceyranı hardan almışsan? Bu boyda ceyranı hardan almışsan? Ay, qaqaş, ala, boyda... Nə
geldiniz. Can, can, hoş, söz, söz, söz. Hoş gelmişsiniz. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Şahatlıklar hem şey gerekti. Gerek bağışlayasınız. Şemsiye liftemden de lifti sındırıptı. Məcburiyyat karşısında kalıp bir yada çıktınız. Hem yok, hem yakışıdır, yakışıdır. İncelik incelik gelmişim. Kardeş, buyur sana gel. Gelin, hoş geldin. Hoşbaxt olsunlar, hoşbaxt olsunlar. Gelin, yavaş yavaş gelin. Nara buradadır, Nara. Nara, Nara çıktı lan, Nara çıktı. Ola ola bak da. Kime? Ola ola bak, Nara ola bu oldu. Ola, o Nara burada. Sen bak ola da ne olur? Lən gitmə, qardaş, aranla niyəvidir, niyə, niyə? Arama, arana, bana sual verirəm. Nara da bugün buradadır. Niyə? Bəs ola bilər. Bəzən kino kimi Şeş qoşa domino kimi Bəxtim qazino kimi Udan kimi, uduzan kimi Malım mala qatma bala İsə balayı atma bala Nə olsun ki asimansan Söhbəti fırlatma bala Həzərə bax Sahilində hələ belə iki dostum Daxilində yaşanmadı biri-birinə yalanlar Sağ deyib sol atılan məqamlar Təcrübə hələ təcrüblə Belə dərs keçmədi bizə tərcümə Elə hər cünə hilə xərc edir Deyə içimdə şübhələrim